Əsilsiz, köksüz, adsız, sansızlar. Да. Ни отца, ни матери, ни бабушки, ни дедушки. İtim, yetim, yetimçələr sülalesi. Детдомские бляди. Незаконные рожденные ублюдки. Bic balalar. Belə qəşəngdirlər, özü qəşəng 102-yə zada işləyirlər, post patrola zada, участковая zada, şeyə zada. Cavid участковая zada qəşəng сука ları da işləyirlər. Yanlarındakı şeyləri ilə amcıq yalayan mojitoları ilə bir yerdə. Da, qəşəng belə gedərlər, pivə ilə, noxudla dəniz qırağında zad da gedərlər. Bomba şeylərdirlər, hə. Da, bütün yerlilərin baxsınlar, yaxşı qaqaşlar belə. Bomba şeylər qalır burada. Şeydə, этот, Məhəmmədi Kürdəxanıda, Yerazda zad bizim yerlilər, qaqaşlarımız baxsınlar, yaxşı gedərlər. Aferiskalar dönüb gəlib otururlar bizim binada, hamısı o şeydə, 12-ci binada. Общежитие потаскуха oğlanlarla, zadlarla səhəri kimi otururlar burada. Birinci mərtəbədə, ikinci mərtəbədə, üçüncü mərtəbədə və daha hansı otaqlarda oturub burada cürbəcür sikişib, əmişib, yalaşıblar geyir. Особенно da Arifin evində, Mama Roza Arifin, qoca qəhbə Arifin 5-ci qapı. Da, Post Patrol 102, Участковый Cavid də bunlara işləyir bu qəhbələrə, küçə qəhbələrinə, küçə itlərinə, küçə qancıqlarına, общежитие потаскуха larına, yanlarındakı göt verənə, göt verənlərə.